Yani mən Allah şükürün mənim yerim olduğuna görə və onun mühafizəsində də hamı yerlərimdir. Yani mən bu söhbəti rahat bilirəm. 9 maşın giriblər, 100 milyon yük vurub çıxıblar. Yani 100 milyon verməlidir. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı SOCAR'ın keçmiş təhlükəsizlik xidmətinin rəisi Ruslan Cəlilov deyib. Keçmiş təhlükəsizlik rəisi bildirib ki, ötən il Hacı Allah Şükür Paşazadənin vəzifəsindən çıxarılacağı söz söhbətləri məhz onun verdiyi 100 milyon dollar rüşvətdən sonra səngiyib. 9 maşın gediblər, Əli Nağıyev qabağda gedirdi. 9 maşın gediblər Nərmanovdakı villaya 1 saat söhbət gedib orada. Mən Allah şükürün mənim yerim olduğuna görə və onun mühafizəsində də hamı yerlərimdir. Yəni mən bu söhbəti rahat bilirəm. 9 maşın gediblər 100 milyon yük vurub çıxıblar. Yəni 100 milyon verməlidir. Bilirsiniz, görürsünüz bir ara laxlayırdı. Ki Hacı Şahin gəlir onun yerinə, aymını çıxardırlar, söhbət öldü. Gördünüz? Yəni bunlar kimi istəyirlər vurmaq? Çıxardırlar media, hər bir tərəfdən dibazollayır, ondan sonra çıxardırlar işte. Bunu verir canım tutarım. 100 milyon. TAS 100 milyondur, içeride olanlar var ha. İcra başçılar. 100 milyon. Ver, get. Allah. Bunların dediğine göre. Büdcə boşdur, sıfır. Anda danışanda deyirlər 50 milyard büdcədə pul var. Anda belə şeyə gələndə, ay nə bilim, uşaq buluya gələndə vətəndaşlara ki, çörəyi nəyə qaldırır sizi? Bunlar, nə oldu, pul yoxdur. Görürsünüz, pul yoxdur, büdcə boşdur. Sıfır, Allah haqqı.